karşı Türk düşmanlığı, Azerbaycan düşmanlığı bunların her zaman beyinlerinde vardır. Üçün İran rejimi el bir olurlar ki orada propaganda yapsalar, tebligat yapsalar ki Batı Azerbaycan'ın bu bölgeleri Kürtlerindir ya Kürtlere biraz ihsas verirler. Güney Azerbaycan Milli Harekatı olarak 25 yıl veya 30 yıldan beri İran'ın genelinde seçimleri boykot, tahrim eləməyə çalışırıq və millətimizə bu konuda bilgi vermək və milləti bilgiləndirməyə çalışırıq. Çünki tarix göstərib ki, İran farsçılıq və şüubiyyətçilik adı altında heç bir rejimin türklərə, özəlliklə Güney Azərbaycan bölgəsinə heç bir verimi olmamışdır, heç bir etkisi olmamışdır, yəni etkisi müsbət yöndə olmamışdır. Həb aşağılamağa, həb geri saxlamağa, dalı saxlamağa çalışmışlar. Heç bir özəlliklə iqtisadi, ekonomi dəyəri Güney Azərbaycan bölgəsinə olmamışdır. Həb Güney Azərbaycanı hər zaman ögey bir bölgə olaraq görüblər və yatırımların, sərmayə güzarlarının çoxu mərkəzdə, məxsusən İsfahan, Şiraz, Tehran, Məşəd, Gəz, Kerman bu bölgələrdə olubdur. Onun üçün biz hər zaman demişik ki, seçimlərə qatılmayaq. Çünki bu seçimlər ilk öncə bunu hamımız bilirik ki, saxtədir. Heç bir insanın özgürcə bu seçimlərdə qatılma haqqı yoxdur. Və sadəcə özləri bəyəndiyi insanı ileri sürüb və önə götürürlər və bunlara oy verin deyirlər. Yəni, mən bunu seçdim, siz buna oy verin deyirlər. Yəni, millətin rəyinin heç bir orada etkisi yoxdur. Amma onlar bu rəyi aldığında iyicə, çox yaxşı dünyada kullanırlar. Məsələn, deyirlər ki, millət rəyi veribdir, məsələn, Əhmədinejad, Xatəmi, Musəvi, Ruhani rəsum purala. Deyirlər, millət rəyi verib ki, bu nizam qalsın. Millət bu nizamı himayət edir və rəyi verir. Onun üçün bunu biz boykot edib və təhrim eləmişik hər zaman. Hər lahazdan, ekonomi, kültürəl, ictimai, fərhəngi, mədəni, hər cür bizim zərərimizədirlər bunlar. Yəni, aslında biz bunların vaqiyyətin, bunların gerçəyini qəbul eləmirik belə. Yəni, bunlar gerçəkləri heç bizim qəbulumuz deyil. Dalda oyun bezəyə bilərlər. Amma bunların gerçəyi bəllidir ki, Türk düşmanlığı, Azərbaycan düşmanlığı bunların hər zaman beyinlərində vardır. İkinci mərhələdə, amma bu seçimlərdə bəzi bölgələrimizdə bizim üçün bir önəmli gəlişmələr olur. Önəmli bir addımlar atmaq zorunda qalırıq. Özəlliklə Batı Azərbaycanda, məxsusən Urmiya, Sulduz şəhərlərində bir də panfarsizm, şüubiyyəçiliyin yanı sırasında Kürt məsələsi vardır. Kürt məsələsi dediyimdə Kürtlə olan bir sorun yoxdur. Yani, Kürtlə bir sorun deyil. Ancaq burada pankürdizm və Azərbaycan bölgələrini öz torpaqları olmaq, göstərmək üçün çalışanlar və terror hərəkətlərinə əl vuranlarla qarşı-qarşıyayıq. Və bu arifədə biz görürük ki, İraqın quzeyindəki Barizan ailəsi və İran rejimi əl bir olurlar ki, orada propaganda yapsalar, təbliğat yapsalar ki, Batı Azərbaycanın bu bölgələri Kürtlərindir ya Kürtlərə biraz ehsas verirlər. Amma bunun yanı sırasında bizim millətimiz də o zamanlarda oyanıq olmaları lazım. Biraz öncə sizə dedim ya, İran rejimini istəyir ki, dünyada belə deyirsiniz ki, millət gəldi, bizim rejimə oy verdi. Bunun yarısasında Kürtlər də gedib, məsələn, uluslar arasında, sazman milərdə, hüquq bəşərdə, baxın bir, Kürtlər Urmiyədə, Kürtlər Sulduzda, Kürtlər bilməm, Qoşaçayda, ya Kürtlər Bukanda, Kürtlər Piran şəhərdə, Kürtlər Sərdəşdə o gətirdilər, Kürtlər Muhabatda o gətirdilər. Belə bir şeylər propagandasını istifadə edirlər. Biz bu arada rəqabət doğru olmasa da, yəni orada rejim özü istədiyi kimi oynasa da, biz o ərəfədə millətimizi həm panfarsist düşmanlığına doğru oyandırırıq, həm terörizm, Kürt terörizminə qarşı millətimizi oyandırıb ayaqda tuturuq. Bunun üçün mənim baxış açımdan Batı Azərbaycanın önəmli şəhərlərində ki, belə bir Kürtlərin propagandası var. Gücləri olmaya bilir, ha, propagandası var.
Biz de o propagandaya karşı öz milletimizi ayak tutup ve her zaman meydanda olmalarını isteyecek. Yani meydanda olmak budur. Yani sen meydanda olacaksan ki dünyaya mesaj veresen ki ben torpaq kimseye vermem ve vermemişim, gene de vermeyeceğim. Beləliklə biz İranın genəlində Batı Azərbaycan xaric seçimləri boykot edirik. Amma Batı Azərbaycanda biz bunu yapmırıq. Batı Azərbaycan Urmiya mərkəzli. Batı Azərbaycanda özəlliklə Sulduz və Urmiya şəhərlərində biz hər zaman aktivlərimizin, yəni şəhər fəalları, şəhərdə meydanda olan fəallar hər nə qərar versələr biz onların yanındayıq. Onların dəstək veririk, onların qəbullədikləri, önə sürdüklərinin arxasında dururuq və onlarla bərabər meydanda gənclər, ağsaqqəllər, xanımlı, ağalı bərabər yürüməyə hazırıq ki, dünyaya mesajımızı vermiş olaq. Pan-farsism ola, kürt terörizm ola, canı gönüldən bunlara qarşı savaşacaq, bunlara qarşı ayaqda duracaq və bunların bizim torpaqlarımıza göz dikməsinə və bizim torpaqları geri saxlamasına müsaadə etməyəcəyik. Çox sağ olun, təşəkkür edirəm. Qanun əsasi است. نمایندگان محترم، آیا عنایت دارید دو ماه گذشته در مرزهای شمال و شمال غرب ایران چه گذشت و چه فجایعی رخ داد؟ آیا میدانید پشت صحنه صلح بین آذربایجان و ارمنستان چه بود و آیا می توانیم بگوییم روسیه و ترکیه هیچ توافقی نداشتند اما ارمنستان مرزش از مرز ایران فاصله گرفت؟ آیا می دانید اردوغان با ایده احیای نوعثمانی گرایی ترکیه را به نخجوان و جمهوری آذربایجان وصل مود و با این کار ما برای همیشه ارتباط و تردد با کشور مستقل و همسایه ارمنستان باید از جمهوری آذربایجان اجازه بگیریم و به تبع آذربایجان از صهیونیست‌ها کسب تکلیف کند؟ آیا میدانید اسرائیل با صلح اعراب وارد خلیج فارس شد و یکتازی‌های ترکیه در مرزهای ما پایان ندارد و رجب طیب اردوغان به خیال احیای نوعثمانی گرایی؟ از برادر بیغش بونو به خودم تقدیر و تشکر. Thank you Mr. President. جناب پرزیدنت، من İranın Mehr xəbər agentliyindəyəm. Cənab prezident, bu gün terrorçuluq beynəlxalq ictimaiyyət üçün böyük bir təhlükədir. İkinci Qarabağ müharibəsi zamanını regionda terrorçu qrupların mövcudluğu haqda xəbərlər yayılırdı. Bu isə bütün region üçün böyük təhlükə törədir. Azərbaycan Respublikası tərəfindən hansı tədbirlər görülübdür bununla bağlı? Digər sualım da əlbəttə ki, İran və Azərbaycan arasında gələcək əməkdaşlığın perspektivlərini necə qiymətləndirirsiniz? İki dövlət və xalqın bir-biri ilə tarixi və mədəni bağlar bağlayır. Və ona görə də belə bir əməkdaşlığın regionun gələcək inkişafı üçün necə qiymətləndirirsiniz? Siz də sağ olun. I want to clarify. Bir məsələyə aydınlıq gətirmək istəyirəm. Siz terrorçular qrupları haqqında danışdınız. Hansı məlumatlara istinad edirsiniz və hansı ölkədən alınmış məlumatlardan söhbət gedir? Hikmət, mikrofonu xanıma verir. Cənab prezident, müxtəlif xəbər agentlikləri, region ölkələrindən olan xəbər agentlikləri var idi. İcazənizlə o ölkələri sadalamayım mən. Sizin sualınız bir növ belə ittiham formasındadır. Yəni, hər hansı bir məlumat haqqında danışılanda mənbə kimi mənbə qeyd edilməlidir. Və siz deyirsinizsə, elə bir məlumatlar yayıldı, onun mənbəsini xahiş eləm, qeyd edin.
şeyle qeyd edin. Sizce yani ümumiyyətlə regionda terrorçu qrupların fəaliyyətini necə qarşı alınmalıdır? Hansı regiondan danışırsınız siz? Siz mənə dəqiq məlumat verə bilmirsiniz. Bilirsiniz, kimisə ittiham etmək asandır. O, siz onu sual formasında verə bilərsiniz. Ancaq dediyinizin arxasında durmalısınız. Yəni, xəbər deyirsiniz. Hansı mənbələrə istinad edirsiniz? Və o elə sual verilsəydi, mən daha aydın cavab verə bilərdim. O zaman gəlin keçək mənim ikinci sualıma. Mən hesab edirəm ki, siz artıq özünüz birinci suallarınıza cavab verdiniz. Yəni, elə bir hesabatlar və ya məlumatlar, heç bir dəlil, sübut yoxdur ki, müharibə zamanı hər hansı terrorçu qrupların iştirakı ilə bağlı. Bu uydurulmuş məlumatlardır. Təəssüf edirəm ki, dost ölkədən olan jurnalist belə bir sual verir. Adətən belə ittiham xarakterli suallar digər ölkələrdən olur. Bu azad olunma əməliyyatında heç bir terrorçu adlandırdığınız insanlar iştirak etməyib. Bizim ordumuz bunu edib. Bunun heç bir sübutu yoxdur. Bu sadəcə olaraq Azərbaycanı ittiham etməkdir. Bu Ermənistan tərəfindən ediləndə bu bir anlaşılandır. O belə bir ermənilər üçün bir